1993-cü ildə UNESCO-nun Dünya İrsi siyahısına salınıb. Mimarlıq baxımından olduqca unikal dizayna malikdir. Qəsr kompleksinə çoxu ağacdan olan 83 bina daxildir. Qəsr 1333-1346-cı illərdə tikilib. İstənilən abidənin ən vacib funksiyası müdafiədir. Ağvaq qəsri xəndəklər vasitəsilə əhatə olunmuşdu. Daş özüllü divarlar və xəndəyin torpaqdan divarları müdafiə sistemini möhkəmləndirmişdi. Tikilinin damı demək olar müxtəlif vaxtlarda müxtəlif düzəlişlərə məruz qalmışdı. Damın üstündə qeyri-adi balıq heykəli ucaldılıb. Bu heykəl qəsri yanğından qoruyan sehirli talismandır. Hollywood ulduzu Tom Cruise'un baş rolda çəkildiyi Sonuncu Samuray filminin bəzi səhnələri məhz Ağ Vaxt qəsrində çəkilmişdi.